Bir qədər sonra biz izləyəndə bütün mətləblər bəlli olacaq. Sabahdan ölkəmizdə qış turizmi mövsümü başlayır. Qarşıdan da Dünya Azərbaycanlarının həmrəyli günü və yeni il gəlir. Yəqin ki, hər kəsin ürəyində tətil etmək arzusu var. Ölkə xaricinə səfər edə bilməyənlər təbii ki, ölkəmizin turistik bölgələrinə üz tutacaq. Bəs tətili harda keçirsək, daha məqsədə uyğun olar. Sözün düzü, ən çox maraqlanan sual belədir. Qiymətlər necədir? İl boyu işləyib zəhmət çəkən insanların ən azı bayramlarda normal istirahət etməyə haqqı var. Bəziləri istirahət etmək üçün xaricə, bəziləri isə elə ölkəmizdəki turizm obyektlərinə üz tuturlar. Yəni, hər kəs öz imkanına uyğun seçim edir. Getmək istərdik əsas qar olan yerə, yəni Quba tərəfə, İsmail tərəfə, indi baxır da. Quba tərəfdə çox yəni, baxmışam, hal-hazırda fikrim özümüz var yəni getmək. Qiymətlər sizi qane eləyir mi ümumiyyətlə, yoxsa? Ümumiyyətlə bahadır. Ancaq bizim öz Azərbaycanımızın yaxşı turist yerləri var. Bizim fikrimiz Allah qoysa bu il Quba Qusar zonasına getməkdir. Məsələn, Qəbələ olsun, İsmaillı olsun, bir neçə məsəl üçün orada yerlər var ki, hansı ki mən maraqlanmışam, bir həftə qalmaq, lap belə 3 gün qalmaq, 5 gün qalmaq belə çox baha başa gəlir. Getsəm istəyərim Quba tərəfə gedir. Göründüyü kimi sakinlər turizm obyektlərində qiymətlərin baha olduğunu deyirlər. Buna baxmayaraq, sakinlərin ən çox getmək istədiyi yerlər sırasında Quba birincilik təşkil edir. Görülə biləcək yeni ilə bağlı bütün işləri artıq demək olar ki, yekunlaşdırmışıq. O cümlədən bizim oteldə rezervasiyaların qəbuluna bir artıq 10 gündür ki, start verib. Turistlərimizdə maraq çoxdur. Artıq demək olar ki, məhdud sayda yerlərimiz qalıb. Ki, hazırda otellərə olan zənglərin intensivliyi çox olduğundan son 3-4 gün ərzində demək olar ki, bütün yerlər artıq bron olunub. Çox məhdud sayda yerlər mövcuddur. Nəfər başına bölsək otağın qiymətin haradasa nəfər başına 125-150 manat arasında dəyişir. Dekabrın 15-dən ölkəmizdə qış turizmi mövsümü başlayır. Ən populyar destinasiyalar qış mövsümü üçün Xizək kurortlarıdır. Bunlar əsasən yerləşir dağ və dağ ətəyi regionlarda. Bu, Quba Qusar regionudur, Şamaxı, İsmailı, Qəbələ, Şəki regionudur, Qərb regionunda Gəncə və Cənubda Lənkəran, Lerik, Masallı bu regionlardır. Və əsasən yəni, bu regionlarda həm yay, həm də qış turizmi üzrə biz fəaliyyətlər görürük. Bundan başqa vətəndaşlar kəndlərdəki qonaq evində də gecələyə bilərlər. Bu, onlara daha ucuz başa gələcək. Turanə Tağzadə, Emin Vaqifoğlu, Nurlan Şahbazov, Tapdıq Afətoğlu, Space Xəbər.